bir dəfə rayonda olan vaxtlarımdı. Bir toy elədim mən. Gəldik. Toy yəsi pulumuzu kəssi. Dedim, sən mənim pulumu, əmək haqqımı kəssin, axı. Yığmısınız da. Dedim, ay kişi, yığanlar sayla deyirlər, dilənsi deyirlər. Mən oxumuşam. Mənə də gətirib nəmər veriblər. Mən gedib onun cibinə girməmişəm ki. Deyə, yox, vermirəm. Dedim, özüm bir Allahın bilgirən. 7-8 ay üzr istəyirəm dinləyicilərdən də, sizdən də. İşitdim ki, 7-8 ay keçib aradan, hələ bəy gəlinlə görüşməyib. Halallı mutluq. Qulaq asın, maraqlı söhbətdir bu. Bir dəfə Mədəniyyət evinin qarşısında, rayonda, gördüm ki, o bəyin qardaşı gedir, dedim, bura gəl, gəl. Valla, belə bir söz eşitmişəm, elə deyir ki, əhlimanda necə eşitmişsən, elədir. Dedim, get də dua deyinən ki, gəlsin məndən halallaşsın. Bəli. Mən Allahın adı ilə onun oğluna toy elədim. Toy eləmişəm, söz demişəm. Get də dua deyib. Gedib deyib, arvatla kişi başlayıblar dalaşmağa. Arvat deyir ki, and olsun alı, kişi sonra gəldi mənim yanıma. Dedib, əhliman müəllim, sən düz edirsən, məni bağışda ginan. Arvat deyib, məni öldürürdü. Kim ya pulu verməmişsiniz, haramlıq olur. Bəli, bəli. Saat 2-yə qədər toylar gedirdi o vaxt, palatqa toyları. Bəli, bəli. Qardaş, bir də gördüm maşınla gəldi, 2 dənə hündüşqa, 5 dənə çolpa, 50 dənə yumurta, mal yağı, yamış yağı, əkşi, nə dərdi? Çağırdı 100 manat da, dedi ki, buyur günən, sən halal elə. Dedim, aldım pulu, dedim ki, haqqı halal, xoşun olsun. O gecəsi tüvəklər atıldı. Haqq olsun Allah!